Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Mən qeyri-rusların Ukraynada bilərəkdən əsir düşməsi qənaətində deyiləm. Bu sözləri Yeni Sabah Nöqtəz açıqlamasında ehtiyatda olan Mayor Ədalət Verdiyev deyib. Onun sözlərinə görə, Ukraynaya qarşı müharibəyə başlayanda sərhədə yaxın yerləşən Lugansk, Donetsk və digər vilayətlərdəki rus dilli əhalinin öz tərkibinə əlavə etmək Rusiyanın əsas məqsədlərindən biri idi. Çünki Rusiyada yerli rus əhalinin sayı ildən ilə azalır, digər xalqların sayı isə durmadan artır. Bu, Rusiyanın milli dövlət kimi süquta uğramasını yaxın 10 illiklər, təxminən yarım əsrdən sonra labüd edir. Buna görə də Kreml qeyri üsulları, o cümlədən də Çeçenləri müharibənin qaynar nöqtələrinə daha çox cəlb edir. Digər tərəfdən Dağıstan, İnguşetiya, Tataristan, Başqırdıstan və digər federasiya subyektlərində şöbələr açılmışdı və yerli əhali könüllü kimi qeydiyyata alınıb orduya cəlb olunurdu. Hərbi ekspert hesab edir ki, Rus ordusunda xidmət edən qeyri-Rus əsgərlərin bilərəkdən Ukraynalılara əsir düşməsi barədə Ukraynanın iddiası əsassızdır. İstənilən halda Rusiyanın bu müharibədə artıq Kiev, Sumi və Çernigov kimi böyük vilayətlərdən geri çəkilməsi Rus ordusunun artıq yorulduğunu və hücum əməliyyatlarının 3000 kilometrlik bir cəbhədə aparmaq imkanlarını məhdudlaşdığını göstərir. Hazırda baş verənlər sübut edir ki, Rusiya artıq hücum cəbhəsini daraltmaqla əsas qüvvələrini Xarkov, Lugansk və Donetsk istiqamətində cəmləşdirmək istəyir. Ukraynaya cəlb edilən 200 minlik Rus ordusundan 600 nəfərin əsir düşməsi elə də böyük rəqəm deyil. Əgər onlar bilərəkdən əsir düşsəydi, say dəfələrlə çox ola bilərdi.